Qanunsuz yaşadıkları Azərbaycan ərazilərindən mövqelərimizin ateşə tutulması Ermənistanın həm vətən müharibəsindən, həm də qisas əməliyyatından nəticə çıxarmadığını göstərir. Belə davam edəcəyi təqdirdə onlara növbəti dəfə dəmir yumruq zərbəsi dəyəcək. Turkustan Gaz xəbər verir ki, bunu Xəzər xəbərdə müsahibəsində hərbi ekspert Ədalət Verdiyev deyib. Son günlər Azərbaycan-Ermənistan dövlət sərhədində Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən Azərbaycan ordusunun mövqelərinə intensiv ateşə tutulması məsələsini şərh edən hərbi ekspert bildirib ki, Ermənistan bu addımı ilə Azərbaycana qarşı ərazi iddialarının olduğunu demək istəyir. Mövqelərimizin ateşə tutulması isə ordumuzun təhlükəsizliyinə ciddi təhdidlər yaradır. Ədalət Verdiyevin sözlərinə görə belə məqamda bugün Mərkəzi Komanda məntəqəsində Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə xidməti müşavirənin keçirilməsi təsadüfi deyil. Hərbi ekspert Alparslan İmanqulu isə hesab edir ki, vətən müharibəsi və qisas əməliyyatından sonra da Ermənistan ordusu tərəfindən mövqelərimizin ateşə tutulması qarşı tərəfin növbəti dəfə sərt şəkildə cəzalandırılmasını zəruri edir. Ekspertlər ehtimal edirlər ki, Ermənistan ordusunun mövqelərimizi davamlı olaraq ateşə tutacağı təqdirdə Azərbaycan ordusu əməliyyatları yaxın günlərdə həyata keçirilə bilər. Kəlbəcər istiqamətində düşmənin aktivliyi müşahidə edilir. Ermənistan tərəfi dövlət sərhədində vəziyyəti yenidən gərginləşdirə bilər. Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik, Yerlicə, Yuxarı Ayrım və Laçın rayonunun Sadınlar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeləri sentyabrın 10-bu gündüz saatlarından 11-ci səhər saatlarına dək Ermənistan silahlı qüvvələrinin Basarkeçər rayonunun yuxarı Şorca, aşağı Şorca, Zərkənd və Görüs rayonunun Xəzinəvar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrindən fasilələrlə müxtəlif çaplı atıcı silahlardan ateşə tutulub. Bu barədə konkret Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Bölmələrimizin adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Sülh məramlıların Qarabağda qalmasına ehtiyac var. Konkret az xəbər verir ki, bunu erməni mediasına müsahibəsində Rusiya Xarici İşlər Nazirliyinin Ümumi Xalq Tədqiqatları İnstitutunun aparıcı elmi işçisi, politolog Nikolay Slayev deyib. Politolog bildirib ki, Azərbaycan və Ermənistan sülh müqaviləsi imzalamağa hələ hazır deyil. Siyasətçi Minsk qrupunun daha mövcud olmadığını da vurğulayıb. Hesab edirəm ki, son aylarda Bakıda atılan bir çox addımlar digər məsələlərlə yanaşı, Ukraynada xüsusi hərbi əməliyyatın gedişatının düzgün qiymətləndirilməməsi ilə bağlı olub. Burada həqiqətən açıq bir şey var birincisi. Rusiyanın Qarabağda sülh məramlı missiyasını davam etdirə bilməyəcəyi qədər zəifləyəcəyi belə bir ssenari realdırma. Düşünürəm ki, Rusiya mənə real görünməyən zəifləsə belə, Cənubi Qafqaz regionunda təhlükəsizlik məsələləri ilə bağlı öhdəliklərini yerinə yetirə bilməyəcək qədər zəifləməyəcək. Bu, şübhəsiz ki, Cənubi Qafqaz ölkələrindən heç birinin Rusiya ilə qarşı durmadan faydalanması üçün kifayət qədər zəifləməyəcək. Yaxşı, Gürcüstan Rusiya ilə qarşı durmadadır. O, bundan nə qədər faydalandı? Çox az, deyə politolog qeyd edib. Ekspertin sözlərinə görə Rusiyanın mövqeyi ondan ibarətdir ki, Qarabağda və onun ətrafında vəziyyəti, riskləri və gərginliyi nəzarətdə saxlayır. Bu risklər və gərginlik davam etdikcə, təbii ki, sülh məramlıların orada qalmasına ehtiyac var, sülh məramlıların mandatı ilə bağlı danışıqların davam etdiriləcəyini istisna etməzdim. Burada da, ümumiyyətlə, mövqə hər kəsə təxminən aydındır. Aydındır ki, sülh məramlıların müəyyən mandata malik olmasına qarşı çıxan Rusiya deyil. Burada da vurğulamaq vacibdir, sülh məramlı kontingentin qalma müddəti 5 il müddətinə avtomatik uzadılma ilə 5 ildir. Yəni uzatmaq və ya uzatmamaq deyil. Tərəflərdən biri 6 ay əvvəl sülh məramlı missiyanın dayandırılması barədə məlumat vermədikdə sülh məramlıların qalma müddəti avtomatik olaraq uzadılır. Amma sülh məramlı missiyanın başa çatdığını kimin elan etməsindən asılı olmayaraq, kifayət qədər güclü addımdır və təbii ki, regiondakı vəziyyət üçün öz nəticələrini verəcək addımdır. Yenə də bugündən etibarən heç bir tərəfin üçtərəfli bəyanatın bu məqamından istifadə edəcəyini gözləmirəm, Slayev deyib. Daha sonra politolog Türkiyə-Ermənistan münasibətlərinin normallaşması məsələsinə də toxunub. Ermənistan cəmiyyəti 44 günlük Qarabağ savaşında biabırçı məğlubiyyəti hələ də tam həzm edə bilməyib. Hətta erməni toplumu içərisində buna ümumiyyətlə inanmaq istəməyənlər də var və belə ermənilər adətən Ermənistanın tezliklə yeni savaşa başlayacağını, məğlubiyyətin əvəzini çıxacağını düşünürlər. Təbii ki, reallıqdan uzaq, hələ də xəyallara bağlı ənənəvi erməni düşüncə tərzi ilk növbədə məhz Ermənistana ciddi problemlər yaradır.
Ermənistanın inkişaf şanslarının boşa verilməsinə və daim savaş təhlükəsi altında qalmasına səbəb olur. Halbuki Ermənistanın savaş meydanından sonra siyasi diplomatik masada da ardıcıl məğlubiyyətləri erməni toplumuna düşüncə tərzini dəyişməyəcəyi təqdirdə gözlənilən gələcəyi təxminən etmək imkanı açmalıydı. Məsələ ondadır ki, pragmatik düşünə bilən istənilən şəxs savaş meydanında qələbəni yalnız yaxşı təlim keçmiş güclü ordunun təmin edə biləcəyini anlayır. Ancaq güclü orduya sahib olmaq üçün də önəmli şərtlərin ödənməsi vacibdir. Hər halda inkişaf etmiş iqtisadiyyat və geniş maliyyə imkanları olmadan güclü ordu sadəcə xəyallarda mövcud ola bilər. Və Ermənistan üçün məhz bu situasiya daha çox xarakterikdir. Ermənistan blokada şəraitində olduğundan iqtisadiyyatını inkişaf etdirmək şansına sahib deyil. İqtisadiyyatı həmişə böhran keçirən Ermənistan ordusunun gücü və qüdrəti isə yalnız ermənilərin inana biləcəyi miflərdən ibarət olub. Rusiyanın himayəsi sayəsində Azərbaycan ərazilərini 30 il işğal altında saxlaya bilməsi Ermənistanı həmin miflərin girovuna çevirib. İndi İl-Qarabağ savaşında Ermənistan ordusu cəmisi 44 gün ərzində darmadağın edildikdən sonra erməni toplumu inanmaq istəmədiyi əsl reallıqla baş-başa qalıb. Çünki məlum olub ki, Ermənistanda ordu hesab edilən struktur sadəcə silahlı hərbi dəstələrdən başqa bir şey deyilmiş. Həmin hərbi dəstələrin silahları da Rusiya ordusuna lazım olmayan köhnəlmiş texnikadan ibarət imiş. Erməni politoloq Stepan Danielyan Ermənistan cəmiyyətinə mövcud vəziyyəti ən açıq şəkildə çatdırmağa çalışıb. O, bildirib ki, Ermənistan daha həm ordusu, həm də qüruru yoxdur. Onlar Serj-i devirəndə biz elə bilirdik ki, bunun yalnız Serj Sarkisyana dəxli var, sonra məlum oldu ki, bu belə deyilmiş. Danielyan hesab edir ki, Paşinyan hakimiyyəti tədricən Ermənistan ordusunun sıradan çıxarılması ilə məşğul olub, onlar generalları həbs edəndən elə bilirdik ki, ordudakı qanunsuz əməllərin qarşısı alınır. Bir qədər sonra anlamağa başladıq ki, əslində əsl məqsəd ordu strukturlarının dağıdılmasıdır. Ancaq artıq çox gecdir. Çünki Ermənistanın indi daha nə ordusu, nə qüruru, nə də özünü qoruma instinkti yoxdur. Və bundan sonra bizi bir-birimizə heç nə bağlamır. Təbii ki, erməni politoloqun Ermənistan ordusunun artıq olmadığı barədə fikirlərində həqiqət payı olmamış deyil. Ancaq o, bütün günahı yalnız Paşinyan hakimiyyətinin üzərinə yüklənməyə çalışır. Halbuki, Ermənistan ordusunun indiki acınacaqlı durumu əsasən İl-Qarabağ savaşında biabırçı şəkildə darmadağın edilməsi ilə birbaşa bağlıdır. Və rəsmi İrəvanın Ermənistan ordusunu yaxın gələcəkdə yenidən bərpa edə biləcəyi qətiyyən inandırıcı görünmür. Buna əmin olmaq üçün erməni hərbi analitik Leonid Nersisyanın Ermənistan ordusunda mövcud olan vəziyyəti necə təsvir etməsinə diqqət etmək kifayətdir. Çünki o vurğulayıb ki, 44 günlük İl-Qarabağ savaşından sonra Ermənistan ordusunda demək olar, heç nə dəyişməyib, zabit heyəti arasında təlimlərin təşkili olduqca ciddi problem kimi qalır. Hərbi texnika itkiləri isə hələ də bərpa edilməyib. Halbuki, indiyə qədər raket sistemləri və artilleriya itkilərinin heç olmasa yarısının bərpa edilməsi vacib idi. Rabitə və kəşfiyyat vasitələri barədə isə ümumiyyətlə danışmağa dəyməz. Erməni hərbi analitik fikrincə, əvvəlcə ordunun Ermənistana hansı məqsədlər üçün lazım olduğunu müəyyən etmək və məhz buna uyğun da islahatlar aparmaq, hərbi texnika almaq vacibdir. Hazırda hərbi texnika almaq olduqca çətindir. Şərqi Avropa ölkələri Ukrayna savaşına xidmət edir. Rusiya da silaha möhtacdır və indiki situasiyada Ermənistana hərbi texnika verməz. Ən müasir silah sistemləri istehsal edən qərb ölkələri ilə də Ermənistanın hərbi texnika ala biləcək münasibətləri yoxdur. Hindistandan silah alınması isə böyük riskdir. Nersisyan təəssüflə qeyd edib ki, müasir savaş texnologiyaları sırasında əvəz edilməz yerə sahib olan puaqlar isə Ermənistan üçün demək olar, əlçatmazdır. Türkiyənin Bayraktar, Abşin Predator, Rusiyanın Orion tipli 24 saat havada qala və bomba, raket daşıya bilən puaqları əldə etmək Ermənistan üçün real görünmür. Yəni, belə situasiyada rəsmi İrəvanın Azərbaycanın diktə etdiyi şərtlərlə barışması qaçılmaz kimi görünür.